Dəyərli izləyicilərim, Allahın salamı olsun sizlərə. Avpark yaşayış kompleksində sizə tam əşyalı 70 kvadrat gözəl bir ev təqdim edirəm. Baxanda görəsiniz ki, evimiz həqiqətən bu qiymətə dəyər evdir. Gedək evimizlə tanış olaq. Daxil olduq evimizin içinə. Evimiz görürsünüz də, dəyərli izləyicilər, necə gözəl bir evdir. 70 kvadratlı zal studio tipli bir evimizdir. Evdə gördüyünüz A-dan Z-yə bütün əşyalar hər biri evimizin içində qalır. Elektronika daxil. Aformleniya xərcləri də sahibi tərəfindən qarşılanacaq. Bax, kemoqranat olan hissələr istif oldu təbii ki. Bax, gördüyünüz kimi, bax, soyuducusudur, paltar yuyanıdır, kondisioneridir, televizorudur. Hər biri evin içində qalır. Buradan bax, balkon hissəmizdir. Bax, balkon hissəmizdə də bax, kombimiz yerləşdirilib o hissədə. Qayıdaq giriş hissəsində dəyərli izləyicilərimizə göstərək. Bax, belə gözəl giriş hissəmiz mövcuddur. Bax, prixojamız da burada mövcuddur. Burada da bizim bax, duş kabinlə mövcud olan hamam, sanuzel hissəmizdir. Burada da yataq otağı hissəmiz. Yataq otağında da gördüyünüz əşyalar dolab daxil, hər biri evin içində qalır. Keçək qiymət məsələsinə. Qiymətimiz 102 min manata təklif olunur bu ev. Aformleniya xərcləri də sahibi öz üzərinə götürür. Yəni kim alsa aformleniya, yəni 2000 manatı sahibi özü ödəyəcək. İndi aşağı yuxarısını da sahibi ilə özünüz danışarsınız. Allah alana da, satana da xeyir versin inşallah.